Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ruslanın dəstəyi olduğu idmançı 62 dərəcəsində güləşirdi. Onlar çörək yeyən zaman əks tatamiyə həmin uşağı çağırdılar. Ruslan məşqçilər üçün ayrılmış yerdə otura bilməzdi. Ruslan da həmin seksiya ilə aşağıdan düşür ki, yuxarı çıxsın. Rəhmətlik uşağın da ayağını qoyduğu yerdən keçmək istəyib. Həmin məqamda arxasınca gələn uşaqlar mənə dedi ki, müəllim deyə bilmirik, amma pis söyüş söydü. Bakufs xəbər verir ki, bu sözləri Turan Rüstəmovu qətlə yetirməkdə şübhəli bilinən 20 yaşlı Ruslan Səfxanovun atası Elçin Səfxanov bildirib. O əlavə edib ki, söyüş söyüldükdən sonra Ruslanı tanımaq mümkün olmayıb. Bunlar hadisədən qabaq marketə gediblər. Su, yoğurt, kolbasa alıblar. Xiyar, pomidoru doğramaq üçün 3 manatlıq mətbəx bıçağı alıblar. Bir şey ki, bıçaq onun əlində əyilib.